komandalar ilk 3 dövrədə keçirdikləri qarşılaşmalarda komandamız nəyətində qapını bir nömrəli futbolçu Rəvan Kazımov qoruyur. 6 komandanın kapitanı Teymur Məmmədov, 3 Nihad Əliyev, 5 Adil Əzimli, 10 Bəhruz Qurbanlı, 11 İbrahim Piriyev, 4-cü hakim Kamil Aydınovdur. Kəpəzin start 11-liyi belədir. Qapını bir nömrəli futbolçu Kənan Əliyev qoruyur. 20 komandanın kapitanı Fərid Kələntərov oldu və 2-0 hesabı ilə qalib gəldi həmin maçda. Start fiti səsləndi. Maç başlayır. Neftçiyə uğurlar arzulayırıq. Meydan mərkəzindən top oyuna Kəpəz futbolçuları. Korneri yerinə yetirir. Bəhruzdan ötürmə qapı qarşısına. Müdafiəçilər uzaqlaşdırır. Bahadurun başla zərbəsi və gol! Bahadur Quliyev 37-ci dəqiqədə başla fərqlənir. Nəhayət gözlədiyimiz gol vuruldu. Bəhruz Qurbanlı idi bu dəfə küncdən zərbəni yerinə yetirən. Müdafiəçilər uzaqlaşdırdı, amma yaxşı edə bilmədilər bunu və Bahadur Quliyev başla dəqiq zərbə endirdi. Heç kim ona mane ola bilmirdi. Nurban uzaqlaşır oradan. Fit səslənir. Fərid Səfərdən ötürmə qapı qarşısına və top qapıdan keçir. 2-0. Burada toxunuş var idi mi? Vüqar Əlzadə sevinir. Komanda yoldaşları Vüqarı. Bəli, burada başla toxunuşu var idi deyəsən. Vüqar Əlzadə ötürmə gözləyir. Rəhtəmov, Nihad Əliyev oynadı. Nihad ötürməsi qapı qarşısında Vüqar Əlzadə və 3-0. Vüqar Əlzadə dubl edir. 88-ci dəqiqədə hesabı 3-0 edir. Komandamızın 7 nömrəsi. Top oyuna daxil edildi və Emin Əliyev final fitini səsləndirir. Komandamız 38-ci turda Kəpəzi 3-0 hesabı ilə məğlub edir. Komandamızın heyətində Bahadur Quliyev hesabı açdı 37-ci dəqiqədə, ardınca isə...